Siz 90 saniyə ərzində DNK metodlar vasitəsilə mükəmməl əsgər ordusunu necə yaratmaq, dahiləri və çempionları necə böyütmək, milləti xəstəliklərdən və deqradasiyadan necə qurtarmaq, Azərbaycana qarşı qonşu ölkələrin keçirdiyi ərazi ekspansiyasına necə son qoymaq suallarına cavab tapa bilərsiniz. Güc strukturları və xüsusi təyinatlı xidmət sahələrinin şəxsiyyəti milli təhlükəsizliyin təminatçısıdır. Burada namizədlərin seçilməsi zamanı asosial davranışa, əsaslandırılmamış təcavüzə, alkoqollu və narkotik asılıqlara, ruhi əsəb və ciddi somatik xəstəliklərə meyilli insanların xidmətə buraxılmaması olduqca əhəmiyyətlidir. DNK testlər bütün yuxarıda göstərilənlərə meyilli şəxsləri aşkar etməyə imkan verir. Məlumdur ki, ixtira, idman alətləri və elmi kəşflər yüksək IQ-ya və qeyri-adi fiziki qabiliyyətlərə malik kiçik bir qrup insanların xidmətidir. Genomu təqdim etməklə, intellektual cəhətdən istedadlı olan və genetik cəhətdən müəyyən idman növlərinə meyilli uşaqları aşkar edə bilərsiniz. Bu metod təhsil, təlim və məşqlər istedadlı alim və həkimləri, iddialı siyasətçilər və iqtisadçıları gələcək olimpiya çempionlarını hazırlamağa imkan verəcək və ölkəni elmi-texniki tərəqqinin və ümumi inkişafın yeni səviyyəsinə ucaltmağa köməklik göstərəcəkdir. Millətin xəstəlik və deqradasiyadan qurtulmasının ən səmərəli üsulu yüksək riskli ailələrdə mutasiya daşıcılarının aşkar edilməsi və xəstə uşağın doğulmasının qarşısının alınmasıdır. Bu ölümcül gen və xromosom xəstəlikləri olan ağır inkişaf qüsurları olan uşaqların sayını əhəmiyyətli dərəcədə azaldacaq. İnsanın ağız suyunun bir damcısında sivilizasiyanın minillik sirlərinə və suallarına cavablar saxlanır. Etna əhalinin DNK testi bütün millətin mənşəyini müəyyən etməyə imkan verir. Bu, real olaraq Azərbaycan xalqının soyqırımını dayandırmaq və ölkə ərazisi haqqında etnoslar arası mübahisələri qurtarmaq imkanıdır. İnsan genetikasının milli mərkəzi layihəsinin reallaşdırılması artıq bir neçə yaxın il ərzində real nəticələri əldə etməyə, yeni iqtisadi göstəriciləri artırmaq, elm və idmanı inkişaf etdirmək, sağlam millətə və ölkə maraqlarının qorunmasına doğru böyük addım atmağa imkan verəcəkdir.